Az istam şəxslər bu yaxın günlərdə 1-2 gündə bir e, Muvabil Abbasoğluya məxsus avtomobilin dayanacağa qoyulması və onun maşınından, avtomobildən 50 kq qovurmanın yox olması haqqında bir həmin vətəndaşın yazdığı ərizə əsasında bir xəbər yaymışdıq. Bu gün Daxili İşlər Nazirliyindən bizə cavab gəlib və mən təbii ki, Daxili İşlər Nazirliyinin göndərdiyi mətbuat xidmətinin göndərdiyi cavabı həmen elan eləyirəm. Deməli, Daxili İşlər Nazirliyi yazır. Höfsən qəsəbə sakini müqabil Abbas Abbas Soyluya məxsus avtomobilin əsassız dayanacağa qoyulması və qida məhsulunun yararsız hala düşməsi ilə bağlı iddialar əsassızdır, həqiqəti əks etdirmir. Bununla bağlı Daxili İşlər Nazirliyinin Mətbuat xidmətinin şöbə rəisi polis mayoru Əhsad Hacıy bildirib ki, yanvar ayında gecə saatlarında Soraxanı rayon Dövlət Yol Polisinin şöbəsinin əməkdaşları Hövsan kəsəbəsi ərazisində xidmət aparan zaman Mercedes Benz markalı avtomobil uzaq vuran işıqlardan düzgün istifadə etmədiyinə görə saxlanıldı. Avtomasin saxlanılan zaman avtomasinı idarə edən özünü Gürcüstan Respublikasının vətəndaşı kimi təqdim edən Elvar Əliyev avtomasinı idarə etmək üçün etibarnaməsinin və sürücülük vəsiqəsinin olmadığını bildirdi. Bu səbəbdən avtomasinın mühafizə olunan duracağa yerləşdirilməsi təmin edilib. Avtomasinı duracağa aparılan zaman avtomasinı müvafiq sənədləri olmadan idarə edən Aliyev Elvar idi, elədir, bəli, Elvar Aliyev maşının sahibi müqabil Abbasov ilə mobil telefon vasitəsilə əlaqə saxlayaraq avtomobilin saxlanıldığı və duracağı aparıldığını bildirib. O Elvar Aliyevin onun köməkçisi olduğunu və avtomobilin ona bilərəkdən verdiyini deməklə spiritli içkinin təsiri altında olduğunu qeyd edərək avtomobili növbəti gün duracaqdan götürəcəyini əlavə edib. Avtomasin Elvar Elyar Aliyev, Elvar Aliyev təhfil alınanda nəqliyyat vasitəsinə baxış keçirilməsi barədə protokol tərtib edilməklə, video görüntü və hal şahidlərinin iştiraki ilə ağdlaşdırılıb. Amma müqabil Abbas oğlu yazmışdı ki, heç bir ağdlaşdırma olmayıb, protokol tərtib edilməyib və onlar icazəsiz aparılıb. Sonradan avtomobilin sahibi əsassız ittihamlar dairi sürərək, avtomobilin qanunsuz aparıldığını Avtomansılda olan qida məhsullarının ona verilmədiyi ilə bağlı müxtəlif bəhanələr irəli sürüb. Onunla dəfələrlə bu barədə danışılmış, ancaq o bütün bunlara baxmayaraq avtomobili və avtomansılda olan qida məhsullarını geri götürməkdən imtina edir. Bununla bağlı Abbas Soylu rayon prokurorluğuna şikayət ərizəsi ünvanlayıb və onun müraciəti əsasında araşdırma aparılsa da, müraciətin əsassız olması Avtomobilin saxlanılarak duracağı aparılması zamanı heç bir qanun pozuntusunun olmadığı və toplanmış materiallar əsasında cinayət işinin başlanmasının rədd olunması barədə qərar qəbul edilib. Vətəndaş Müqabil Abbasoğlu istədiyi vaxt gəlib avtomobilini və orada olan qida məhsullarını götürə bilər. Biz tamaşaçının bizə göndərdiyi məktubu olduğu kimi səsləndirmişdik, oxumuşduq və bunu Daxili İşlər Nazirliyinin diqqətinə çatdırılmışdı, əziz tamaşaçılar. Biz elə düşünmüşdük ki, məktubdan belə çıxdı ki, 50 kilo qovurma yeyilib. Çünki adam da yazmışdı ki, "Bəs mənim 50 kilo qovurmam hardadır? -hard -hard getmişəm Naftçivanda əziyyət çəkmişəm, cəvamdan qovurma yığmışam. 3 vedrə 14 kilodan, 2 vedrə 4 kilodan. 3 vedrə 14 kilodan 42 kilo eləyir, 2 vedrə 4 kilodan 8 kilo." 50 kilo qovurma, 2 yaxşı toğlu. İndi məlum olur ki, Daxili İşlər Nazirliyinin qovurma zaten xarab da olmur mənbilərinə, qovurma elə yağın içində qaldığına görə uzun müddət də eləcə qalır. Və hörmətli Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən Əhsad Haciyevin açıqlamasına görə, Müqabil Abbas Soyulunun avtomobili də yerindədir, orada olan qida məhsullarıdır. Deməli onu polislər basıb yeməyiblər. Biz də elə demişdik, çünki məktubda elə həyəcanlı notlar vardı, ya da bilmirəm Bəkir elə o ə, tapılıb qoyulub yerinə. Ona görə də mən burdan Müqabil və ya Abbas Soylu Müqabile müraciət edirəm. Əzizim, get maşınını da götür, orada olan qida məhsullarını da. Bax, gör, araşdır, götür. İstəyirsən bizdən bir ə, ə, əməkdaş da bize də xəbər elə bir əməkdaşla qoşaq sənə. Getsin, orada çəksin. Sənin qovurmalarını da hamısını videoya çəkək. Sən də elə e, maşını oradan götür. Olarmı? Keşke məsələlər beləcə öz həllinə tapsa.